Ermeni terörü yok değişmediler. Koymur Ermeni diğer evvelakını kovup gidecek. Raykom dedi çık buradan. Gel Elif sen. Kadın Elif 2 ay işte yattık. Kapılarda yattık. Karolla yattık. Kiremokan'a gelemedik. Aç kaldık. Sus kaldık. Dediler arvadımı öldürürler. Ben ağlıya çöllere düştüm. Hemen bu kızımla 7 gün meşelerle ben yol geldim, gece günü. Soruşa geldim, çıktım bu Qıranısa da ardından bu uşağım benim özündən geçti. Ben may ayının 5'inde əsgərlikdən geldim. Ben 2 gün kaldım, beni sonra yolladılar ki git Karola git. Ben de dedim ne Karoldu? Bizim kendimiz 4 taraflarını Ermeniler bürümüştü. Ücret çıkmağa mümkün yok idi. Elə bir rəhbər yer qalmayıb ki, danışmamış, müraciət eləməmiş olaq və yaxud ərzə verməmiş olaq. Telegrammaların sahib həddən çıxır ki, bəlkə 100-dən çox telegrammalar, bəlkə 100-dən çox ərzələrimiz gelir. Bu devlət bizim haqqında nə düşünür? Mən frontabikəm, gecə gündüz biz fronta 5 il 6 il mən cəbhədə qalmışam. Vuruşmuşam torpaq üçün, bugünkü torpaq əlimdən çıxır. Mən yekəl tanışsakal üçün ağlayıram. Niyə? Küçələrdə qalmışam. Niyə? Bura düz Azərbaycan torpağıdır, Azərbaycana qurban olun. Bura mənim dədə baba yurdumdur. Ancaq mənim əlimlə tikdiyim evimə, eşiyimə həsrət qalmışım. Nə üçün? Qaldırıb ətirib tanışa bilmirəm. Mən 70 yaşında kişiyə küçələrdə qalmışam. Mən doğma və torpağıma getmək istəyirəm. Evimə, eşiyimə getmək istəyirəm. Bunu bir qrup ekstremistlər hamısı bu işi qaldırdılar. Biz yerli cəmaatın, yerli ermənilərlə heç də pis olmamışıq, yaxşı olmuşuq. Bir ildir ki, biz orada plan vəziyyətində yaşamışıq. Özüm medsestra işləmişəm kətdən, açot aparanda. Bir neçə medsestralar məni döyüb, mən qılavuraçın yanına getmişəm ki, məni incidirlər, açot gətirə bilmirəm. Bana deyir ki, neynim sən incidirlər. Hara yerində, hara vətənində ged oraya. Sizə burada vətən yoxdur, yer yoxdur, bura Ermənistandır. Burada erməni milləti yaşamalıdır, rədd olun gedin. Bizim evimiz zəlzəlgə düşüb, evimizi də yaxşı faizlə erməni milləti gedib yazır, bizim evimizə 10% qoz, misal üçün 1500 manat pul, 19 baş külfətə məsələ, hələ onu da heç almamışım. Yazıb atam 2 aydır, invalid veteran oradadır, hələ almayız. Orada atam qorxa-qorxa təyaların, otların içində yatır. Yoldaş Vladimir İliç Lenin yoxsulların, fəhlələrin, kəsfilərin tərəfdarı olur. O, bizi kimi yoxsullara qayğı göstərir, yaxşı rəhbər olur, kömək edir hər cəhətdə. Amma indi elə şey yoxdur. Ona göre bize bakan yoktur.
Gene de diyelim bizim balacadan laf ak sakkala tanır, ak şeye demek bizim fikrimiz budur, kendimize kaytarar. Öz yurdumuza, öz evimize gider. Bak sizden bunu xahiş edirik. Bizi belə çıxardılar. 500-600 tane avtomat döşünlər töküldülər. Sütü kəsdilər, çöreği kəsdilər, sumuzu kəsdilər. Onu qaldıq belə. O ya, onların hamısı avtomatlar qrazdan formada saqqallı, öz də raykoma sanar. KGB'nin nəçənliyə dedi. Raykom Bedrusyan Sayap, 2 ay, 3 ay bundan qabaq vayeni koymuşlar. O grubun vayenlisi bize defa demediler ki, han edersiniz kimdir? Ermeniler hamısı ara verdi, çizdirdi, ondan da onlara döndü. Bize qəti baxmadı. Biz de avtomatın qabanı qaçtılar, boyladılar. O da yolla yok, dağlarla qaçmışız. Sizden hamlıqla xahiş ederiz ki, bizi öz yerimize tezliğine qaytarın, bu qaplardan biz el çəkək. Nəyə görə? Mən doğma yurduma həsrət qalmışım. İndi xahiş edirəm dövlətdən, partiyadan, Yoldaş Vəzirovdan bizi öz doğma yurdumuza, öz doğma vətənimizə qaytarsın. Torpaq şirindir. Bizim kendin içinde magazin kavağında ben gelirdim, bile gittim 3-4 gruppanın içine çıktım. 3-4 gruppanın içine çıkanda bizim Ermenistan'ın Noyembre rayonunun Desprampoz idarasının direktörü Mikhail Gurgen maşının sol tarafını dal tekerini 5 açılanla vurdu. 5 açılandan başka dalımla 2 defa ahotla attılar.
Geldim temiz başında halı da xarab elədi. Buraya da doldurmuş yerlere üşüyü de gördü. Ondan sonra ben kaçtım özümü kurtardım. Onunla beraber benim öyümü orada zəhət eləyibdi, özüm de çölde kalmışam. Özümün ixtiyarım çatmır ki ben bir defa kapıya her yana girəm. Ermənistan üzrə bir dənə də ermən musulman yoxdur Ermənistanda. Sovet hökumətinin hansı vaxtıdır ki, bizim məktəblər bağlanıb Azərbaycan məktəbi, tələbələr oxumur, şagirdlər çöllərdə qalışdı. Nə üçün, niyə? Mən ailəmlə, belə külfətimlə, belə uşaqlarımla düşmüşəm çöllərdə, küçələrdə. Evim də orada boş, sahipsiz, heç kəs də yoxdur, mənim özümü ixtiyara çatmır, öz yerimə gedib çıxa biləm. Cəmaatın hamısı ne oradadır? Ha, bütün cəmaat, hamısı cəmaat, ailərinə, bütün bu cəmaatı, hamımızın evimiz oradadır, özü də heç olmasa 90% boşluydu. Öyümdən ötürü getmişdi. Deyir öynə, döy hökumət öydü. İndiyənə tənə sən işləyibsən, indi də gələn ara borç işləyir. Yoxdur artıq öyüm ki, mən sana verəm. Özdə 2 günün içində bizi çıxardıblar. Ermənistanda bir müsəlman yoxdur. Azərbaycan da doğru ermənidir. Nədir bizim günahımız ki, bizi belə edir? Mənim 4 uşağım var. 4 uşağım var atasız. 13 yaşından atasız saxlamışım. Olduğumuz yerdə öyümüzə yaxın qoyun yoxdur ki, sən burada öyün yoxdur. Öyüm, meşiyim, 3000 metre torpağım var. Qapımda otomatın orada qalıb, qoymur otumu gətirib satan işe keçirəm. Пришли, нас выгнали. Убирайтесь, убирайтесь. Мой муж инвалид, сказал, я никуда не пойду. Не убьют, убьют, все равно умирать. Я тоже решила остаться с ним. Утром мы устали. Вот и с этим, с автоматами, и с громкоговорителем идут, уберитесь, уберитесь, уберитесь. Вещи остались, все вещи остались. Одну машину простите, взяли все, осталось все, да. Ни Баку, ни Москва, никто внимания не обратил. Для чего представили? А я не знаю, охраняют. Охраняют admin, это же контора армянская. Охраняют, да. 8 baş külfət sadaqlı sağ olsun, sadaqlı sağlayır. İndi də deyir 8 ayda durursa, indi də çıxın. İndi nə qayraq, harda yataq, soyuq gəlir, yağış gəlir. Susuz bu millət batıb qırılır. Niyə kömək durmursunuz? Və belə iş olar mı? 5 yöyüm var burada, niyə vermir? Nə qoymur dəyişməyə, nə qoymur belə. Sadaqlı sağlayır. Sana qurban olun, öyümüzü istəyir. Yeri gedək. Gedib vətənim İndi mən öyümə gedirəm. 5 erməni olsa. Mən 7 ayda ona 5 manat 5 erməni olsa mən gedirəm öyümə. Stiperlə durur o uşaq orada. Ya istəmirim, nə bir yerdən də bir şey almırıq. Burada bir erməniyə 200 manat pul verirlər, bir öydə 2000 manat pul alan var. Əmə biz qəpik də almırıq, yaşasın sadaqlı, sadaqa fitrə kimi qoltuğunda qardaş bacı bizi yerləşdirib saxlayır. 5 dənə uşağım var, atası saxlamışam. Çox pis vəziyyətdir. İndi ürəyim ağrır, ürəyim uşağım əsbərdən gəlibdir. Uşağım üçün həmçə otaqda qalıbdır. Ona kömək lazımdır, ona mütlə məcbur iş lazımdır. O uşaq davamdır, ailəsindən puzular. Mən nətər ona məcbur, mən öz öyüm istəyirəm. Çox xahiş edirəm, mənim ürəyim götürmür, çox belə pis vəziyyətdə qalmışdır. Çox pis, məcbursa mən öz öyüm istəyirəm. Mən getdim özüm təvabrot verdim, yoldaş Petrosyan, mən öyüm istəyirəm, mənim oğlum gəlibdir. Bu saat əskərdən otaqda qalıbdır, deyir ki, mən neyniyim səni, mən öyünə nədir görsətirim. Xuliqanlar səni nə qayraq. Deyirəm, sən özün kimi belə rəhbəri elibsən, mən niyə çıxdım saat 2 saat yarıma, qız uşaqlarımı götdüm, ikələrə bağıra qaçdım. Nə bil mənim öyümün 5'li qaldı, nə bil mənim malım qaldı, nə işim qaldı. Qalmışam belə cazısızlıqadan qalım. Mən nə edim, hara gedim, bir yol görsədin bana.